icra hakimiyyəti, nə bələdiyə, heç kim gəlib bir nəzarət eləmir, bir baxmır ki, bu millət nətər yaşayır, neyniyir, su axan yer yox, yağış yağlı evlərə dolur, yol tapılmır, Allahın dostu, bir nəfər gəlsin, bu yolu keçsin, göstərsin ki, baxın, bu yoldan biz keçə bilirik, yollar bərbat gündərində. Kanalımıza müraciət edən Abşeron rayon Qobu qəsəbə sakini bildirir ki, son günlər yağan yağış asfalt örtüyü olmayan və nahamar yollarda gölməçələr əmələ gətirib. Bu da insanların gediş-gəlişinə maneə törədir. Ətraflı video sujetdə. Nə icra hakimiyyəti, nə bələdiyə, heç kim gəlib bir nəzarət eləmir, bir baxmır ki, bu millət nətər yaşayır, neyniyir, su axan yer yox, yağış yağlı evlərə dolur. Yol tapılmır, Allahın dostu, bir nəfər gəlsin, bu yolu keçsin, göstərsin ki, baxın, bu yoldan biz keçə bilirik. Yollar bərbat gündərində. Keçiləsi yeri nə bir yanayı? Bir gəlsinlər, bir nəzarət eləsinlər, bir baxsınlar ki, bir görsünlər ki, bu yola nə çarə qılmaq lazımdır. Elə baxırlar, otururlar yerlərində, rahat olan yollara. Gəlirlər, əsas yolları düzəldirlər, qıran yollara qalır başını döyə-döyə. İnsan üçün yaxşı yer deyilir. İnsanlar qalırlar burada, elə bilirlər ki, hər şey yaxşıdır. Baxın yolun gününə, həyətlər su basıb, padvallar su içindədir. Evlər var ki, suyun içindədir. Həyətlərə baxın, elə bilirlər ki, göldə yaşayırlar. Bir bunlara baxsınlar, nəzarət eləsinlər. Və suyu, ayağı suya basmaq olmur, qeyri mümkündür. Bunun uşağı var, bunun böyüyü var, bunun yaşlısı var, bunun xəstəsi var. Heç kim heç nəyə fikirləşmir. Oturublar isti yerlərində, elə bilirlər ki, elə hamı isti yerdə oturur. Bir gəlsinlər, baxsınlar, çox xahiş edirik.